Selamünaleyküm size değerli izleyicilerim. Her vaxtınız hayırlı olsun. Bugün size Zabrat kasabasında 118 numara marşrutun son dayanacağında 6 qardaş 4 otaqlı həyət evi təqdim edəcəm. İkinci həyətindən başlamaq istəyirəm. Bu kanalizasiya xəttidir. Mərkəzi kanalizasiyası var. Burada həyətində dekorativ güllər, ağaçlar üçün yer saxlanılıb. Həmçində bu qıraqda gördüyünüz kimi qarajına 3 maşın, həyətində isə 5 maşın. Üzr istəyirəm, 2 maşın. Ümumilikdə 5 maşın həyətinə yerləşir. İlk öncə daxil olaq qaraja. Gördüyünüz kimi ara periqrotikaların hamısı qoşa daşla tikilib. Həyətində əlavə sanitar qovşağı qoyulub. İstəyirəm vaxt itirmədən keçək evin içərisinə. Daxil olduq evin içərisinə. Abayları Türkiyə istehsalı. Qapılar Ukrayna istehsalı. Bizim qonaq otağı. Ölçüləri 6.50-nin 3.80-ə. Bura mətbəxdir. 4.60-ın 3.80-ə mətbəxidir. Bura bir yataq otağıdır. Bura span sayılır. Burası diğer yatak otağıdır. Qiymət videonun aşağı hissəsində qeyd edəcəm. Real alıcı olarsa qiymətində də köməkli göstərəcəm, təbii ki, mənə müraciət olunarsa. Bu qədər. Videoya sonuna qədər baxdığınız üçün sizə təşəkkür edirəm. Kanala abunə olub, daim izləmədə qalmanızı sizdən xahiş edirəm.